Salam, mən Elməddin Muratlı. Biz uzun müddətdir Avtosferaz və Toyota Azərbaycan birlikdə layihə icra edirik və bu layihənin əsas məqsədi nə idi? Avropa istehsalı olan Toyota avtomobilləri ilə Çindən Azərbaycana qeyri-rəsmi şəbəkələr vasitəsilə gətirilən Toyotalar arasında nə kimi fərqlər var və vətəndaşlar bu maşınları əldə edərkən nə kimi problemlərlə üzləşirlər? Bu barədə biz uzun müddətdir danışırdıq və bugün biz sizə əyani olaraq iki avtomobili təqdim edirik. Toyota Corolla Çin versiyası, Toyota Corolla Avropa versiyasıdır. Azərbaycana rəsmi dealer tərəfindən gətirilən avtomobildir. Biz bunu incəliklərini də az sonra sizə danışacağıq. Bəs əslində problem nədir, nədən ibarətdir və vətəndaş bunun hansı tərəfini yaşaya bilər, yəni problemin ona təsiri nə ola bilər? Siz rəsmi dillərdən avtomobil alırsınızsa, 10 il 160 min kilometr zəmanət paketi əldə edirsiniz və sizin üçün heç bir problem yoxdur. İstər Toyota Bakı, istər Toyota Abşeron, istərsə də Toyota Gəncə mərkəzlərində avtomobilinizi vaxtı-vaxtında müayinə etdirə bilərsiniz. Siz zəmanət paketindən hər üç servisdə faydalana biləcəksiniz. Siz Çin versiyası olan avtomobili alırsınız, sonra rəsmi dillərdə, rəsmi servislərə müraciət edirsiniz ki, bizə hansısa bir detal lazımdır. Detalların bir çoxu uyğun gəlmir. Qabaq alın şüşələrində müəyyən fərqlər var. Çin versiyasında qabaq alın şüşələri bir çox hallarda fərqli olur. Qapılar mütləq fərqlə gəlir. Bunu da yaşayanlar var, artıq bilirik. Və kuzovun digər elementlərində, xüsusən təhlükəsizlik agregatlarında müəyyən fərqli detallar ortaya çıxır ki, siz bu detalı ölkəyə gətirmək üçün yenə də müraciət edirsiniz Toyota rəsmi servislərinə və onlar yenə də Toyota-ya hörmət əlaməti olaraq sizə kömək etməyə çalışırlar. Amma təsəvvür edin, bir detalı 3 ay və daha uzun müddətdə gözləməli olursunuz ki, bu detallar gəlib sizə çatsın. Son zamanlar xüsusilə də Çindən və Ərəb ölkələrindən Azərbaycana çoxlu Toyota avtomobilləri gətirilir. Ancaq burada əsas məsələ odur ki, bu avtomobilləri əldə edən şəxslər çox təəssüf ki, Toyotanın zəmanət şərtləri ilə və yaxud da zəmanət müddəti ilə bağlı ətraflı məlumata sahib deyillər. Və bu avtomobillərdə hər hansı bir çətinlik yarandıqda, nasazlıq yarandıqda bu qeyri-rəsmi şəbəkələrdən bu avtomobilləri əldə edən şəxslər yönəlirlər rəsmi dealer mərkəzlərinə. Yeni Toyota avtomobilinə zəmanət yalnız Toyotanın rəsmi dealer mərkəzləri tərəfindən təqdim oluna bilər. Eləcə də Toyota Avropanın əhatə etdiyi ölkələr tərəfindən, yəni əgər bu ölkələrdən siz avtomobil əldə edirsinizsə, Azərbaycanda da zəmanət davam edəcəkdir. Çox təəssüf ki, Toyota şirkəti Çindən, Ərəb ölkələrindən əldə olan avtomobillərə Azərbaycanda zəmanət təqdim edə bilmir. Bunun əsas səbəbi odur ki, bu avtomobillər tamamilə fərqli region üçün nəzərdə tutulub. Bu avtomobillərin texniki spesifikasiyaları fərqli olur, komplektasiyaları fərqli olur. Ümumiyyətlə, Azərbaycan regionu üçün nəzərdə tutulmayan avtomobillərdir. Və buna görə də Toyota şirkəti Çindən, Ərəb ölkələrindən əldə olan avtomobillərə Azərbaycanda zəmanət təqdim etmir. Xatırlatmaq istəyirdim ki, rəsmi dealer mərkəzləri tərəfindən əldə olunan avtomobillərə mütəmadi dövrdə texniki xidməti rəsmi dealer mərkəzlərində yerinə yetirdikdə 10 ilə kimi və yaxud 160 min kilometrə qədər zəmanət təqdim olunur. Xəbərlər yayılır ki, bəzi qeyri-rəsmi şəbəkələr öz adlarından Toyota zəmanət təqdim edirlər. İlk öncə nəzərinizə çatdırım ki, Azərbaycanda Toyota tərəfindən zəmanət yalnız rəsmi dealer mərkəzləri tərəfindən təqdim oluna bilər. Heç bir qeyri-rəsmi şəbəkə, avtosalon Toyota adını istifadə edərək hər hansı bir zəmanət təqdim edə bilməz. Xüsusilə rəsmi dealer mərkəzləri tərəfindən təqdim olunan zəmanət Toyotanın qlobal zəmanəti hesab olunur. Hətta bəzən avtomobildə bir detalın ümumi dəyəri 30-35 min ABŞ dollarına çatır. İndi sual yaranır ki, bu məbləğdə, bu dəyərdə olan detalın hər hansı bir nasazlıq yarandıqda avtomobildə bu qeyri-rəsmi şəbəkə bu detalı tam qarşılayacaqmı? Və yaxud bu qeyri-rəsmi şəbəkələr sonradan öz fəaliyyətlərini dayandırdıqda müştərilər kimə yaxınlaşacaq? Beləliklə biz Avropa və Çin istehsalı olan Toyota avtomobillərinin fərqini və bu avtomobilləri
elde ettikten sonra insanları, yani sürücüleri gözleyen meseleleri dikkate çatdırdık. Seçim sizin öz elinizdədir. Bir daha tekrar edirəm. Avropa istehsalı ve resmi dealer vasıtasıyla Toyota elde etmek istəyirsinizsə, ama bunun fərqini tapa bilmirsinizsə və yaxud da kimdənsə elden maşın alırsınız, bu maşını sizə deyir ki, bu Avropa istehsalıdır və yaxud da rəsmi dillerdən almışam. Siz o zaman kapı dirəyindəki VIN kodla Toyota mərkəzlərinə müraciət edirsiniz və sizə onu yoxlayıb dəqiq məlumatı verirlər. Bu Çin istehsalıdır yoxsa Avropa istehsalıdır. Ola bilsin sizi aldadarlar, siz bu maşını alarsınız, sonra gəlib Toyota kapısını döyəndə məlum olacaq ki, siz zəmanətdən məhrumsuz və ehtiyat hissələrində fərqlər var və siz daha çox zərərə düşürsünüz. Ona görə də Toyota alarkən iki dəfə düşünmək lazımdır. Çin yoxsa Avropa versiyası.